Allah yolunda kardeş bir manat nəzir ver. Ey yeke kişisən, əlin var, əyin var, maşallah. Norveç ev niye işləmirsən bir işlə məşğul olmuşsan? Hep zamatın zəhləsini tökübsən burada dilənirsən. Ay qaqa işləyirəm, maaşım azdır 300 manatda çatdırmıram. Və burada nə qədər qazansan sən? Burdan çıxır da 1400-1500. Sanı. Yani dəlik çıxır. Ha, məsələn qadan alın, keç onun şey... obri başını dilən. Mən obyektin qabağında dilənim. Şey, o tərəfdən keçən olursa, o tərəfdən, hə, o universitetdən çıxanlar o tərəfdən keçir. Ya. Ala bir iş qurmaq lazım. Nə diviziya eləyib? Yatırıq evi. Hə, sən öl. Ala topdum sən öl. Nə deyir? Qardaşım, vur bulalırıq. Hə. 2 aydan sonra satırıq 2 qatına. Nətərdi? Ay, yox, biraz 2 aydan sonra nə bilirsən qalxacaq. Bəlkə biri də qalxdı. Yo, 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 yo. Necə? Ala topdum sən öl. Hə. Bir dənə obyekt açırıq, kənd məhsulları. Kənddən qatığıdır, peyniri, qaymağıdır. Gətiririk burada satırıq, nətərdir? Ay yox, brat, satılmadı birdən ziyanla girəcəyik, mal batacaq. Başa düşdün, yox, yox, nəsə başqa bir şey var. Ha, tapdım. Hə, qardaşım, bir dənə obyekt götürürük. 6 molka sütü sahibi, nətərdir? Hə, yox, yox, molka sahibi doğdu deyə indi. Brat, başqa yerə nəsə yeni bir şey fikirləşmək lazım. Ha, bu, sən nəyədin bu pensiyanı ala bildin, mi balam? Deyirlər, hələ 2 il var. Stay satmır, pensiyanı alaq bilir. Üç düzəldə, aklımda yaxşı deyil. 100% divizyon eləmək lazımdır. İyələr var, aklımda yaxşı qalır. İş görmək lazımdır. Həm onu obyekti də şəşdir, ha, burada. Va, məsməyə bak, yaman, yaman gözəlləşi var bu. Həm, qadın qalma, həm. Gəl, yine yaşamı divizyon edin. Oy, həm, məsməni toyda kişilirlər. Ürəyim, 8 martda bəxtdə qənə ki son olacam, sağ. Yox, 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 El şantan mayan, miştah vermayan, kaç natta, yandırır.